Quş Bulvarı layihəsinin gerçəkləşdirilməsi ilə bağlı bu dəfə Şəmsi Bədəlbəyli küçəsi 8 ünvanında yaşayan sakinlər evlərinin sökülməsi problemi ilə üz-üzə qalıblar. Hazırda həmin ünvanda 7 ailə yaşayır. Evlərinin qanunsuz söküldüyünü iddia edən, təklif olunan kompensasiya ilə razılaşmayan sakinlər 14 iyun 2011-ci il tarixində məsələ ilə bağlı bir sayılı Bakı İnzibati İqtisadi Məhkəməsinə müraciət ediblər. Sakinlərdən bəzilərinin əlində məhkəmə qərarı olsa da, o birilərinin işi hələ də məhkəmədədir. İnzibati İqtisad Məhkəməsi 25 yanvar 2012-ci il tarixində söküntünün dayandırılması barədə qərar çıxarıb. Buna baxmayaraq, bugün günorta saatlarında binanın dam örtüyü çəkmək üçün bir neçə şəxs binaya daxil olmaq istəyib. Ancaq sakinlər buna imkan verməyiblər. Yəni bizim əlimizdə qərar da var, məhkəmənin qərarı. Məhkəmənin qərarına əsasən buranı sökmək olmaz hələlik. Məhkəmə qutarsın, qərar versin, qutarsın. Ondan sonra sök halal xoşun. Cəmaat da köçsün, geçsin. Halal xoşun kimsə nə deyir bəyəm? Yəni cəmaat yaşayır. Bu krişan sökürsən, cəmaatın başına su, zat, qar, zat hamısı töküləcək başına. Qeyd edək ki, daha öncə də belə hadisə baş verib. Polisin müdaxiləsindən sonra fəhlələr ərazidən uzaqlaşdırılıblar. Vətəndaşlar məhkəmə qərarının icra edilməsini, onlara bazar qiymətlərinə uyğun kompensasiya ödənilməsini tələb edirlər. Bir dəfə də oldu, elə aşağını sökürdülər. Polis idarəsinə zada zəng elədi, xəbər verir, gəldilər, qabağını aldılar. İndi də gəliblər ki, dama çıxmalıyıq, sökməliyik. Yəni sökürsən, gəlin də deyirəm, sök, halal xoşun. Amma cəmadın kompensasiyasını, pulunu ver ginən, halal pulunu ver.